Salam kanal için Efrin de ben Lamiya Çerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ülkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Milli Məclisin sədrinin birinci mavini Əli Hüseynov ölkəmizdə rüşvət və korrupsiya ilə qazanılan məmur vəsaitlərindən danışıb. Deputat bildirib ki, cinayət yolu ilə əldə olunan vəsaitlər müsadirə edilməlidir. Stat. Hazırda ölkəmizdə korrupsiyaya qarşı ciddi mübarizə iki istiqamətdə aparılır. Bunlardan birinci preventiv üsullar, yəni qabaqlayıcı tədbirlər, dövlət orqanlarının fəaliyyətinin şəffaflığının təmin edilməsi və digər mexanizmlərdir. İkinci istiqamət isə cinayət təqibidir. Əgər ictimaiyyəti narahat edən, cəmiyyətə ciddi zərər vuran cinayət hadisələri mövcuddursa, təbii ki, cinayət təqibi həyata keçirilməlidir. Statın sonu. Milli Məclis sədrinin birinci mavini və komitə sədri olan deputat Əli Hüseynli həmçinin söyləyib ki, son illər ölkəmizdə struktur islahatları idarə etmə sahəsində şəffaflığı təmin etmək üçün həyata keçirilib. Milli Məclisin sədri Sahiba Qafarova Moskvaya dəvət edilib. Bu barədə Rusiya Federasiyasının Şurasının mətbuat xidməti məlumat yayıb. Xəbərə görə Qafarova çağırışa uyğun olaraq parlament nümayəndə heyəti ilə birgə sentyabrın 22-sində paytaxt Moskvaya səfər edəcək. O, səfər zamanı Rusiya Federasiyası Şurasının sədri Valentina Matviyenko və Dövlət Dumasının sədri Vyacheslav Volodin ilə görüşəcək. Dialoq zamanı iki tərəfli əməkdaşlıq, parlamentlər arası əlaqələrin bugünkü və gələcək inkişaf istiqamətləri barədə fikir mübadiləsi aparılacaq. Qafarovanın sentyabrın 23-də Federasiya Şurasının payız parlament sessiyasının birinci iclasında çıxışının planlaşdırıldığı da bildirilir. Yeri gəlmişkən, mətbuatda yazılan son xəbərlərə görə Sahibə Qafarova Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla da görüş keçirəcək. Qeyd edək ki, Qafarovanın görüşləri zamanı mütəmadi səfərlərin həyata keçirilməsi, qanun yaradıcılığı prosesində təcrübə və informasiya mübadiləsi, nüfuzlu beynəlxalq təşkilatlarda nümayəndə heyətlərimizin iştirakı, regional münaqişələrin həlli yolları, iqtisadi, siyasi, mədəni, humanitar sahələrdə əlaqələrimizin daha da möhkəmləndirilməsi və digər məsələlər danışılacaq. Səfər sentyabrın 23-də başa çatacaq. Tanınmış iqtisadçı alim Quba Dibadoğlu maraqlı təkliflə çıxış edib. Amerikanın Rutgers Universitetində dərs keçən professor, Qarabağ qazisi 3-cü dəfə həbs edilən siyasi fəal Tofiq Yaqublunun Nobel Sülh mükafatına namizəd göstərilməsi üçün yeni kampaniya başladı. Bu barədə Quba Dibadoğlu özünün sosial media hesabında yazdığı paylaşımda bildirib. Həmin yazını olduğu kimi sizə təqdim edirik. Bu mükafat əsasən sülh yaradıcılarına, barışdırıcılıq missiyasını həyata keçirən şəxslər və təşkilatlara verilsə də, demokratiya və insan haqları uğrunda mübarizlər də Nobel Sülh mükafatı ilə mükafatlandırılıblar. Məsələn, İrandan Şirin Ebadi 2003-cü ildə demokratiya və insan hüquqları uğrunda səylərinə görə, Çindən Liu Xiaobo 2010-cu ildə Çindəki fundamental insan hüquqları uğrunda uzun sürən və qeyri-zorakı mübarizəsinə görə Pakistandan Məlalə Yusufzay 2014-cü ildə təhsil hüququ üzrə mübarizəsinə görə Nobel Sülh mükafatına layiq görülüblər. Hesab edirəm ki, Azərbaycanda da Tofiq Yaqublu bu mükafata layiqdir və haqq edir. İqtisadçı alim sonda müraciət edərək hər kəsi Qarabağ qazisi üçün başlatdığı kampaniyaya dəstək olmağa və Tofiq Yaqubluya azadlıq tələb etməyə səsləyib. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən beynəlxalq terrorçuluqla mübarizə istiqamətində kompleks əməliyyat istintaq tədbirləri davam etdirilir. Dövlət Təhlükəsizliyi Xidmətinin İctimaiyyət Əlaqələr Şöbəsinin məlumatına görə, araşdırmalar nəticəsində Azərbaycan vətəndaşı Əhmədov Amil Mehmanoğlunun 2016-2019-cu illər ərzində ölkə hüdudlarından kənarda terror aktlarının törədilməsi ilə müşahidə olunan dini məzhəbləri yaymaq adı altında dini düşmənçilik zəminində aparılan silahlı münaqişələrdə iştirak etmək məqsədi ilə Suriya Ərəb Respublikasının Hələb şəhərinin Leroman qəsəbəsində xüsusi hazırlıq düşərgəsində təlimlər keçirməsinə, odlu silah və patlayıcı qurğulardan istifadə qaydalarına yiyələnərək, Ceyşullah və digər qanunsuz silahlı dəstələrin tərkibində Hələb, Həma və İdlib şəhərlərində silahlı münaqişələrdə iştirakına əsaslı şübhələr müəyyən edilib. Dövlət qurumunun bildirdiyinə görə Amil Əhmədov sonradan gizli yollarla 3-cü dövlətin ərazisinə keçib. DTX tərəfindən həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində 2020-ci il sentyabrın 7-sində Amil Əhmədov şübhəli şəxs qismində saxlanılıb. Azərbaycan Cinayət Məcəlləsinin 283.1.3-cü maddəsi ilə, yəni Azərbaycan Respublikasının hüdudlarından kənarda silahlı münaqişələrdə iştirak etmək məqsədi ilə sabit qruplar yaratmaq, həmin qruplarda, təlimlərdə və ya silahlı münaqişələrdə iştirak etmə maddəsi ilə təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb olunaraq məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə araşdırmalar davam etdirilir.
Ötən gün deputat Jalə Əhmədovanın vətəndaşların öz sosial media hesabına girişinə şəxsiyyət vəsiqəsi ilə izin verilməsi ilə bağlı səsləndirdiyi fikirlər ölkədə bir mənalı qarşılanmayıb. Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz deputatın səsləndirdiyi bu fikirləri reallığa sökənməyən təklif adlandırıb. Ekspertin fikrincə, hazırki dövrdə bu mümkün deyil. Stat. Zaman-zaman Azərbaycanda millət vəkilləri və bəzi rəsmi şəxslər tərəfindən belə fikirlər səsləndirilir. Düşünürəm ki, bu reallığa sökənməyən təkliflərdir. Qanunvericilikdə belə bir praktika yoxdur. Eləcə də texnologiya baxımından bu qeyri-mümkündür. Statın sonu. Osman Gündüz deyib ki, adı çəkilən resurslar qlobal resurslardır. Data mərkəzləri, serverləri xaricdə yerləşir. Belə olan halda identifikasiya məsələləri ilə bağlı problemlər yaranır. Ona görə də bu fikri səsləndirənlər bu faktorları da nəzərə alsınlar, deyə ekspert bildirib. Qeyd edək ki, bu fikri bir neçə il öncə Siyavuş Novruzov da Milli Məclisdə səsləndirmişdi. Şəkidə 12 nəfərin koronavirusa yoluxduğu bazar fəaliyyətə qapatılıb. Nazirlər Kabineti yanında operativ qərargahın həmin Şəki Bazar Açıq Tipli Səhmdar Cəmiyyətində epidemioloji vəziyyətə dair açıqlama yayıb. Məlumata görə Şəki şəhərində mövcud sanitar epidemioloji vəziyyətlə əlaqədar olaraq sakinlərin COVID-19 infeksiyasına yoluxması hallarının qarşısının alınması məqsədi ilə mütəmadi olaraq profilaktik tədbirlərin görülməsinə baxmayaraq Mingəçevir şəhərinin Yevlax və Ağdaş rayonlarının əhalisinin də bazarlıq etdiyi Şəki Bazar Açıcıda Algı satqı ilə məşğul olan şəxslərin koronavirusa yoluxması ilə əlaqədar aparılan testlər nəticəsində son günlərdə 12 nəfərin qeyd olunan virusa yoluxduğu aşkar edilib. Qeyd edilir ki, Şəki Bazar ASİC-də baş verən bu halın risk mənbəyi olduğunu nəzərə alaraq, bazarın ərazisində müvafiq sanitar epidemioloji tədbirlərin görülməsi məqsədi ilə bazar 18 sentyabr 2020-ci il tarixdən etibarən operativ qərargah tərəfindən edilmiş qərara uyğun olaraq 3 gün müddətində karantina bağlanmış, yəni bu müddət ərzində bazarın fəaliyyəti bütünlüklə dayandırılıb. Qeyd olunan müddət ərzində müvafiq tədbirlər görüldükdən sonra Şəki Bazar Açıq Tipli Səhmdar Cəmiyyəti fəaliyyətini davam etdirəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.